Asos kanalımız var mı? Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov sentyabrın 15-də Quba şəhərində yerləşən 1 nömrəli Quba Regional Su Kanal İdarəsinin inzibati binasında Quba, Qusar və digər rayonlardan olan vətəndaşları qəbul edib, onların müraciətlərini dinləyib, ərizə və şikayətlərinə baxıb. Daha sonra sədr Zaur Mikayılov hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəflə öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Müraciətlər əsasən suvarma suyuna olan tələbatın ödənilməsi, kanalların beton üzlüyə alınması, suvarma suyunun limitinin artırılması, yeni suvartezan quyularının qazılması, içməli suya olan tələbatın ödənilməsi, kanalizasiya sistemlərinin yenidən qurulması və digər məsələlərlə bağlı olub. Sakinlər bölgələrdə vətəndaşların qəbul və müraciətlərinə baxılması üçün rahat və əlverişli şəraitin yaradılmasından razılıqlarını dilə gətiriblər. Mənim düşüncəm olardı ki, bu 30 dənə bir nöqtədən birləşmişik. Quba rayon Talavuşda kəndinə gəlmişəm. İşitdim ki, Zahir Mikayılov gəlir. Qəbuluna yazmışam, qəbul elədi bizi. Su ilə bağlı problemlərimiz var idi. Kəndimizdə su çatışmamazlığı var. Qəbuluna girdik. Qəbul etdi bizi, görüşdü, dedim məsələlərimizi, söz verdi ki, həll olundan söhbətdi. Sağ olsun cənab prezidentimizi ki, bizim üçün də vələkimi şərait yaratıb, bu işçilərlə görüşmüşük. Eşitdim, sədr Zaur Mikayılov Qubaya gəldiyini eşitmişəm. Gəldim, özüm Qusar, rayon Qoxoroba kəndindənim. Gəldim, yazıldım, qəbuluna düşdüm. Gəldim, şikayətimi dinlədi. Şikayət də onunla bağlı idi ki, bizim suvarma suyuna bağlı idi da şikayet. Onun da həll olunacağını söz verib. İnşallah yaxın zamanda həll olunacaq. Vətəndaşların müraciətlərinin bir qismi yerindəcə həllini tapıb, qaldırılan bəzi məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Quba.